Bilirsiniz, bu cür məsələlər məni çox illərdir müşahidə edir. Sizin konjunkturada nasıl olaraq qərbdə bəzi qüvvələr vaxtaşırı Azərbaycanı gözdən salmaq, onun mövqeyini zəiflətmək üçün bu cür iftiralardan və böhtanlardan istifadə etməyə çalışır. Bunu Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev La Respublika qəzetinə müsahibəsində müxbirin Pandora sənədləri barədə yönətdiyi sualı cavablandırarkən deyib. Prezident bildirib ki, həmin sənədləri oxumuyub. Aydındır ki, bu jurnalist araşdırması deyil. Məlumdur ki, bunun arxasında kim dayanır. Nəyə görə Azərbaycanın da adı çıxır? Mən başqaları haqqında bilmirəm. Ola bilsin, bəlkə onlar da belə bir şey ediblər ki, qərbdə bəzi qüvvələrin xoşuna gəlməyib. Lakin Azərbaycana gəldikdə, əlbəttə ki, 2-ci Qarabağ müharibəsində qələbə bir çoxları üçün sürpriz oldu. Bu, onların xoşuna gəlmədi. Onlar Azərbaycanı zəif, asılı, işğal altında olan və hər zaman münaqişənin həlli üçün yardım istəyən ölkə kimi görmək istəyirlər. İndi isə bir halda ki, Azərbaycan bunu özü etdi və Ermənistanı məğlub etdi. Ermənistana sıx bağlılığı olan qərbdəki həmin dairələr yenə böyük fəallığa keçiblər. Biz bunu gözləyirdik. Əslində, biz bilirdik ki, Azərbaycana qarşı yeni qarayaxma kampaniyası planlaşdırılır. Mətləbə gəldikdə bildirmək istərdim ki, mən 18 ildir prezidentəm. Bundan əvvəl sahibkar olmuşam, bizneslə məşğul olmuşam, tərcüməyi halım da məlumdur. Özü də uğurlu sahibkar olmuşam. Prezident seçiləndə mən kasıb insan deyildim. Prezident olduqdan sonra mən biznesdə birbaşa iştirakımı dayandırdım və öz ailəmi ötürdüm. Siz bəlkə məni başa düşərsiniz ki, bütün mirasını kişilərə və itlərə qoyub gedən qərbdəki digər insanlardan fərqli olaraq, İtaliya və Azərbaycanda biz ailə dəyərlərinə daha çox üstünlük veririk. Buna görə mən bütün biznesin uşaqlarını ötürdüm. Onlar isə səylər göstərib onu davam etdirirlər. Əsasən, Azərbaycanda sərmayələri var. Onların Azərbaycandan kənarda sərmayələri var. Bütün biznes fəaliyyəti şəffafdır və beynəlxalq səviyyədə auditdən keçir. Hər kəs burada bir şeyin səhv olması iddiası ilə çıxış edə bilməz. Sənədlərdə nə yazılıbsa, səmimi desəm, mən onları oxumamışam. Mənə məlumat verildi və orada ola bilsin 5% həqiqətdir, qalanı isə yalandır. Amma bir daha bu haqda açıq söyləməyə qanuni haqqım var. Azərbaycanda sirr deyil ki, mənim qohumlarım və ailə üzvlərim biznesdə, xeyriyyəçilikdə və hazırda Qarabağda aparılan bir çox işlərdə iştirak edirlər. Məsələn, mənim yaratdığım fond hazırda Qarabağda, Ağdamda, Şuşada və Zəngilanda bütün məscidlərin bərpasına sərmayə yatırır. Bu işlər fondun pulu hesabına maliyyələşdirilir. Biz qaçqınlar üçün evlərin tikintisini maliyyələşdirmişik. 5000-dən çox ailə üçün işi görmüşük. Azərbaycanda çox işlər görürük. Əlbəttə ki, bunlar qərbdə bəzi insanların xoşuna gəlmir. Onlar bizi ittiham etmək istəyirlər. İstəyirlər ki, biz onlara tabi olaq. Bizi iradələrinə tabi etdirmək istəyirlər. Mən isə deyirəm, yox, mən Azərbaycanı, onun suverenliyini, müstəqilliyini, seçimini ömrümün sonuna qədər müdafiə edəcəyəm. Bütün həmin çirkin hekayələrin isə mənim və Azərbaycan xalqı üçün heç bir mənası yoxdur deyə Prezident vurğulayıb.